Salam dostum, hal-hazırda gördüyün bugünkü çəkilişimiz Muxtar Qasımlı'nın qardaşı Orxan Qasımlı ilə olacaq. Həmçinin də bu zal Limak Fitness'dir, Kamil Zeynalın zalıdır və zalın içində Qirgizə də görürük ki, şəhətlərimizə həsr olunmuş şəkillər var zalın içində və bural, buradan getdik. Və girən də zalın içində artıq yenə də Kamil'in öz şəkillərində görmək olur, paralel olaraq. Kamil Zeynalı'dan alıb olaraq zalın içində Muxtar Qasımlı'nın da şəkili var. Həmçinin qardaşı Orxan da buradadır və hal-hazırda indi Orxan məşq eləməyə başlayır. Orxana yaxınlaşacaq, bir yer çəkəcək orada. Hə dostum, indi sənə Orxan Qasımlı'nın özünü təqdim edirəm. Dediyim kimi bayaq şəhidimiz Muxtar Qasımlı'nın qardaşı Orxan Qasımlı və həmçinin çıxış eləyən atletimizdir. Mens fizik kateqoriyasına aiddir. Bu barədə də söhbət eləyəcək Orxana və Orxanla bir salamlaşaq. Orxan həmçinin Lima Fitness'in treneridir. Yani şu an istəyirsə Lima Fitness'e məşq eləmək, gəlb Orxanın bir yerdə məşq eləyərsiniz. Böyle çempion forması, çempion bədən yığmaq istəyirsə Orxan öz də buradadır. Və Orxan indi bizə hansı proqramını göstərir? İstəyirəm bu barədə danışaq biraz. İslam mənim. Deməli, yarışa bir ay qalmış, yarışa bir ay qalmış. İşlədiyim kürə hərəkətlərinin hamısını bir yerdə işləyəcək. Okey, yarış mövzusundan danışacağım, ama birinci başlayaq, sırf birinci hərəkətdən Orxan indi başlayır göstərməyə. Paralel hərəkətin düzgün qaydasına baxırıq. Birinci hərəkətimiz hansı hərəkətdir? Deməli İslam birinci hərəkətimiz lat buldan hərəkətidir. Demək olar ki, patxod əslində mən yarışa deyirəm, bu tam professional şəkildə hazırlaşdırdığım üçün bir ay ərzində bu yəni normal bir hansısa bir həvəskar idmançı ilə eləyə biləcəyi hər hansısa bir proqram deyil. Mənim yarışım bu konkret olaraq mənim öz proqramımdır. Yarışa bir ay qalmış, bir ay müddətində qalmış mənim istifadə elədiyim, işlədiyim kürək məşqi proqramıdır. Yəni bu hər hansısa bir həvəskar atletin və ya da hər hansısa bir həvəskar idmançı işləməsi mənə görə düzgün deyil, biraz sərt proqramdır onlara görə. Orxan, soruşmaq istəyirəm səndən neçə patxod, yəni neçə dəfə və neçə təkrar işləyəcəksən bu hərəkəti? İslam, deməli birinci hərəkət olduğu üçün mən bunu 7 patxod eləyirəm. İlk 4 patxod, qızışma hərəkəti, yüngül çəkilərlə sayı maksimum tuturam ki, əzələyə konkret olaraq kürək əzələsinə qanı yığım. Ondan sonraki 3 patxod ana set olaraq maksimum ağır və bacardığım qədər də sayı üstünlük verirəm. İlk polunu şiddəti yetirirəm əzələyə. Orxan hərəkət eləməyə başlayıram. Ondan sonra dostum bir məsləhət verim ki, hazırda eşitdiyin sayılar, təkrarlar profesional yarışa hazırlaşan idmançıların sayılarıdır. Onun üçün sən maksimum 5-4 patxod eləsən polunu bəkəlir və hazırda Orxanın hərəkəti işləmə qaydasına baxsan. Turalı biraz yanından da çək və hərəkətin tam istifadə qaydasını görsünlər. Texnika maksimum ideal vəziyyətdə. Niyə görə kürək məşqi? Biraz Orxanla da o barədə danışacaq. Niyə görə məhz kürək məşqindən danışacaq? Çünki Orxanın çıxdığı kateqoriya mens fizik kateqoriyasıdır. Biraz o barədə danışacaq indi Orxan. Nəyə görə kürək əzələsi mənim əslində ən önəm verdiyim əzələ qruplarından biri kürək əzələsidir. Çünki nəyə görə hər bir bodybuilding tam geniş şəkildə izah edeyim. Bodybuilding təkcə bir yerdən ibarət deyil. Bodybuilding-in klasik bodybuilding, bikini fitness, mens fizik, maskular fizik, fitness kimi kateqoriyaları var və bu hər kateqoriyanın da bir sıra kimi kriteriyaları var. Mens fizik kateqoriyasında əsas kriteriyalarından biri də ki, kürək əzələsinin, yəni qurşaqdan yuxarı hissə çiyinlər böyük və kürək nahiyəsi böyük olmalıdır ki, bura ki, bizi buna sahib olan atlet həmişə 1-0 öndədir. Ona görə mənim əsas üstünlük verdiyim əzələ qruplarından biri də kürək əzələsidir ki, buna görə şiddətli şəkildə işləyirəm. Həmçinin özüm də olsun, mən fizik formasında və yarışlarına çıxıram. Düzdür, indiki formam istirahat sezonudur, amma Orxan əlbəttə ki, həmişə böyük olub, yəni böyükdür, ideal formada. Kəsəcə yarışda çox kadrlar qoyacaq yarışdan. İzləyəcələr baxa bilər və yarışda çıxışların şəkillərini. Orxan indi tam formada hansı özəllərini necə işləyəni və hərəkətin düzgün texnikadan, əsl qaydasını indi göstərəcək bizə və eləyə-eləyə də hərəkət danışacaq. Orxan başlayır və baxa bilərsən. Deməli, İslam, idmançılar çoxdur, bu hərəkəti icra eləyəndə bu vəziyyətdə dirsələr artan sıxlı vəziyyətdə işləyir. Bu qaydada hərəkət icra olanda kürək əzələsindən daha çox çiyin arxa deltası işləyir. Deməli, çiyin arxa deltasını blok eləmək üçün konkret əgər yük kürəkdə olmağını istəyirsinizsə, dirsələr birbaşa qabağa sıxılı vəziyyətdə olmalıdır. Yəni, bu şəkildə. Bu birinci nüans. İkinci nüans isə çox idmançı bu vəziyyətdə çiyinləri yerindən çıxardaraq işləyir. Yəni, bu qaydada səhvdir. Çiyinlər həmişə arxaya sıxılı vəziyyətdə birbaşa dirsələr qabağa bu şəkildə olmalıdır.
Okey, dostum, indi kürəyində hərəkətini, birinci hərəkətini, lat buldağın hərəkətini və bir əsr qaydasını bilirsən, bir isə keçirik ucu automatik ikinci hərəkət. İndi isə keçirik ikinci hərəkətə dostum, bu hərəkətdən bir əsrəm Orxan danışsın və fikir verəm ki, ikinci hərəkət olsa, yəni yuxarıdan dartma hərəkətlərinin üstünlüyü verir Orxan, bu barədə biraz söhbət eləyərdik. Bayaq dediyim kimi İslam, deməli, mens fizik kateqoriyasında kriteri əsas kürəyin enli olmasını nəzərə alaraq, onu nəzərə alaraq, ən çox kürək zərəsində işlədiyim hərəkətlər kürək zərəsində daha çox latlara üstünlük verirəm. Aydındır. Yəni belə deyək, yuxarıdan dartma hərəkətlər özüm. Bəli, kürəyin daha çox enli görsədən hissəsi olan lat hissəsinə daha çox üstünlük ora verirəm ki, maksimum bazardığım qədər kürəyim yekə olsun. Okey, indi hərəkətin özünü göstərik. Orxan bu hərəkətdən elə danış biraz. Demək, bu hərəkətin icra qaydası, bayaq ki, birinci hərəkətdəki icra qaydasının texnikalar eynidir. Burada da çiyin arxaya sıxılı vəziyyətdə və dirsək bazardığım qədər kürəyə yaxın şəkildə icra olunur. Hərəkətin icra qaydası budur, texnika budur. Aha. Amma bununla fikir vermişəm, biraz səhv variantda işləyən adamlar da var, yəni yuxarıdan promoq yana dartırlar. Əsas yəni hərəkəti çox səhv işləməyin qaydası dartanda çox vəziyyətdə bu şəkildə işləyirlər, yəni çiyin qabağa olur və bu vəziyyətdə dartırlar. Burada isə bu şəkildə icra olanda hərəkət kürək əzələsindən daha çox brakiyars əzələsi daha çox işləyir. Yəni bildiyin, yəni malatok işləyirsən burada. Bunun əsasında bildiyin, yəni ki, malatok işləyirsən. Hərəkətin düzgün texnikası düzgün qayda işlətmək üçün ümumiyyətlə təkcə bu hərəkətdə yox, bütün kürək əzələlərində çiyin mütləq arxaya sıxılı vəziyyətdə olmalıdır. Yəni bu şəkildə dartanda qolun qabağı, əgər çiyinin arxaya verib belimizi tam düz şəkildə tutanda tam olaraq, konkret olaraq kürək əzələsi işləyir. Və bir də bir şey də qeyd eləmək istəyirəm ki, bu yaxında 30 oktyabrda bodybuilding yarışı keçirildi və istəyirəm bu yarış haqqında biraz Orxan danışsın və orada da Orxan çıxış eləmişdi və çoxlu yaxşı formada olan atletlərimi çıxış eləmişdi. Ona görə də istəyirəm bir çıxış eləyən atlet kimi özü danışsın. Deməli İslam, yarışa hazırlaşanda nəsə mən hər yarışa hazırlaşanda fikirləşməmişəm ki, orada çıxım, orada ikinci yer götürürüm, üçüncü yer götürürüm və yaxud da ki, hansısa bir yeri tuturum. Heç vaxt elə yarışa hazırlaşmamışam. Mənim konkret qabağıma qoyduğum məqsəd həmişə çempionluq olub və bu yarışa çıxanda da qabağımdakı məqsəd sadəcə birinci yer idi. Yəni orada fikirləşmirdim, mən hər hansısa bir ikinci yeri götürürüm, üçüncü yeri götürürüm. Həmişə hazırlaşanda fikirləşmişdim ki, eynən bu qaydada da mən orada çıxıb birinci yeri götürməliyəm mütləq və o prinsiplə mən yarışa hazırlaşmışdım. Formamda konkret olaraq mənə elə gəlir ki, formam həddindən artıq konkret olaraq pik formamı göstərmişdim özümə görə. Yəni orada mənim orada göstərdiyim forma konkret olaraq pik formaydı. Məsələn deyim ki, mən təkcə Orxan özü demir, mən həqiqətən özüm həqiqətən gördüyüm İndiyə qədər gördüyüm o kateqoriyada ən ideal formalardan biridir, onu gedirəm. Çox sağ olasın. Bu həqiqətdə yəni. Sağ olasın. Həqiqətdə belə. Çox izləyicilər tərəfindən, Instagramda olur, ondan azından sosial mediada belə deyək, özüm də belə deyək, iştirak edirəm və orada kommentariyalara, əylərə baxılanda görülür ki, çox izləyici deyirlər ki, haqsızlıq olub, məsələn, üçüncü yox, ikinci yer olmalıydın və yaxud da belə-belə söhbətlər gedir, özün haqqında nə deyə bilərsən? Haqsızlıq, yəni biz zövbədə İslam olan olub ki, hər şey geridə qalıb. Konkret olaraq gərək insan qabağa baxsın. Əgər hər şey gərəksən geriyə baxırsansa, sən heç vaxt irəliyə bilməyəcəksən. Ona görə ona olub, ən yaxşısı mən konkret olaraq qabağa baxıram. Sadəcə bunu açıqlayım. Haqsızlıq deməyək buna. Yarışda konkret olaraq danışıram. Yarış bitəndən sonra artıq belə deyim. Bədən jiqida qəbul edəndən sonra, beyin işləməyə başlayandan sonra yavaş-yavaş həmin yarış ərəfəsində yarış günü şəkillər, ondan sonra videolar başladılar mənə Instagramda etiketləməyə şəkillərə, videolara filan başladım. Sosial mədədə belə deyək, ən çox başladılar cəmaat səni etiketləməyə və sən öz fikirlərini bildirməyə. Bilirəm ki, çox yazan oldu, çox belə deyək, rəy bildirən oldu həmçinin. Əlbəttə, hamı mənə yazırdı ki, sənə haqsızlıq olub, sən öz yerini götürmədin, sən daha yaxşısını layiq edin filan, bəs belə. Həqiqətən də yəni hər bir atlet, yəni bu normal bir haldır, aydındır. Sadəcə orada 6 finalçını qoydum qabağıma, şəkillərə baxıram. Özüm özlüyümdə özümü belə deyim, dəyərləndirdim. Məndən bir yerdə orada çıxışının 6 atleti məndən bir yerdə. Başladım dəyərləndirməyə, frontal görüşdən,
sağ bakavoy, sol bakavoy kürək nahiyəsini dəyərləndirməyə. Və hazırda Orxanın danışdığı bu pazirovkalardı. Yəni bakavoy sağ, yəni izləyici bilmir, ona görə qeyd edirəm. Hə, pazirovkaları dəyərləndirməyə. Tut dəyərləndirəndən sonra hər nəticəm, yenə deyirəm, mən orada konkret olaraq özümü öz olduğum üçün dəyərləndirmirdim. Sadəcə belə deyim, hər hansısa bir mən orada bir tamaşaçıyam. 6 atlet çıxıb və 6 atlet çıxıb yarışır orada. Mən onları dəyərləndirirəm. Dəyərləndirmədə konkret olaraq nəticədə gördüm ki, İslam dərinliyi, quruluq, ondan sonra konkret olaraq mənim öz gözümdə mens fizik kateqoriyalarına uyğun orada mənim götürdüyüm belə deyim, üçüncü yer layiq deyildim ona. Aydın, haqsızlıq demirəm. Buna haqsızlıq demirəm. Sadəcə üçüncü yerə layiq deyildim. Ondan yuxarı belə düşünürəm ki, ondan daha yuxarı təbəqəyə layiq olduğunu düşünürəm. İndi isə keçək artıq üçüncü hərəkətə. İndi istəyirəm Orxan bizə üçüncü hərəkətdən biraz danışsın. Orxan, üçüncü hərəkət hansıdır? Üçüncü hərəkət də İslam. Yenə kürəyin lat hissəsinə vurur bərəkət. Dəstəksiz turnik vasitəsi ilə belə deyim, turnik hərəkətidir. Bundakı dörd yanaşma bacardığım qədər, burada sayı önəm vermirəm. Bacardığım qədər maksimum say. İcra edirəm. Bəs sırf turniklə bunu niyə ayırırsan belə deyək? Bu sual verir. Bu üçüncü hərəkət olduğu üçün, üçüncü hərəkət əgər mən turnik normal, dəstəksiz normal turniki icra eləmiş olsaydım, oradakı istədiyim effekti ala bilməyəcəkdim. Okey, orada düzdür, fokuslanmaq söhbətləri var, aparatda daha rahat olur. Orada da Orxan bərəkət edəcək, mən boyun çatmayacaq, ağrı mikrofonu verməyə. Kürəyin necə, həmçinin aşağı hissələri, həmçinin də romvari əcəlləri necə işlədiyini görsən. Orxan işləyəcək, mən danışıram, Orxan üstündə göstərəm. Keçdi niyə də öz kadrlarıma da belə deyək. Məşq eləyək Orxana bir dənə növbət sual verəm. Orxan, özünü gələcəkdə hansı kateqoriyalarda görürsən? Bəlkə də özü maskalar fizik kateqoriyasına verməyə və yaxud da ön öz kateqoriyanda yenə də birinciliyi üçün yenə davam edəcəksən, yoxsa necə fikir almaq istəyirəm bu arada? Yox, İslam, mən konkret olaraq mens fizik kateqoriyasında davam edəcəm. Çünki məqsədim sadəcə oradakı mütləq çempionu overallı götürəndən sonra fikirləşirəm. Mənə hamı deyir ki, dəyiş kateqoriyalı, mənə klasik çıxan deyən var, klasik çıx yarış deyən var, maskalar çıx yarış deyən var. Belə deyək, maskaların fiziklə fərqini bayaq deyəsən danışmışdıq, amma bir dənə də istəyirəm qeyd edəyim ki, maskalar daha böyük, daha dolğundur, mens fizik isə sırf boy kateqoriyası. Maskalarda mən biləm boy yoxdur, düzmü? Bəli, bəli, maskalarda boy yoxdur, sadəcə kriteriya fərqləri var. Əsas kriteriya fərqlərindən biri ən əsası əzələ kütləsinin daha qabarit olması və mens fizikə nəzərən daha abiyonlu və daha yekə olmasıdır. Mens fizik maskalara nəzərən daha, belə deyək, yumuşaq əzələ qruplu, sərt, quru. Amma maskalara nəzərən balaca olmalıdır. Dostum, gördüyün hal-hazırda zal Limak Fitness-dir, Limak zalı Kamil Zeynalın zalıdır. Zal Metroparkın, belə deyək, sağ tərəfindən girişdə, avtoparkingin daxilində yerləşir. Girib, bura yaxınsızsa, Nərmanovdasızsa, bu zalda məşq edə bilərsiniz. Aparatlar, belə deyim, hamısı texnogimdir. İdeal səviyyədə Orxan kimi profesional trenerlər də var burada. Yəni, onun üçün rahat məşq elə. İdeal, belə deyək, profesional üçün məşq olmasıdır. Keçir indisi dördüncü hərəkətə, bu sonuncu hərəkətdir, yoxsa bir dənə hərəkət var bundan sonra? Yox, yox, İslam, bu dördüncü hərəkətdir, bundan sonra bir hərəkətimiz qalır. İndi sizə Orxanın hərəkəti eləsin. Səhv eləmirəmsə, Orxan bayaq mənə dedi, gizlincə deyir, superset eləyəcəm. Onca... Çıxdı o yaddan, çıxdı. Dördüncü hərəkətə superset əlavə edirik. Facebook hərəkətdir, bu da ki, çiyinin arxa deltasını işləyir. Nəyə görə çiyinin arxa deltası? Kürə hərəkəti işləyəndə həmişə çiyinin arxa deltası az da olsa, yukarıdasa 30%, 25% çiyinin arxa deltası qoşulur. Amma maksimum kürə əzələsində, biz bu pazirovqanı verəndə kürəyi sıxanda çiyinin arxa deltası görsəndiyi üçün maksimum çiyinin arxasını, belə deyim, şiddət yetirmək üçün kürə hərəkəti çiyinin arxasına qoşuram. Orxan, bir dənə şeyi qeyd etmək istəyirəm. Hərəkəti başlamamışdan əvvəl fikir vermişsinizsə zalların çoxunda hərəkətləri eləyəndə çox qışqıra-qışqıra, dağla-dağla eləyirlər. Yəni bu proses səncə reklam üçündür, yoxsa sadəcə olaraq hansı idman üçün özünü belə emosional göstərməkdir? Atletin özünü asılıdır. Elə adam var, qulaq asla mahnılara baxarsan ki, yəni məşq mahnısıdır. Aynadan gözəl qulaq qoyur, məşq eləyir, aydındır. O atletin özünü asılıdır. Mən sizə Orxan da işləyəndə görürük və mən özümlə məşq edəyim, daha sonra deyim, məsələk səsimi çıxarmam. Orxan da hərəkətə başlayır eləməyə, deyirik eləyə bu barədə söhbət edəcək. Birinci hərəkət edəyir Orxan və tural çək. İşte, daşbaxsa bu barədə hərəkət eləyə. Burada nüans var, yoxsa yoxdur? Burada da əlbəttə ki, nüans var. Burada da çiyinlər arxaya sıxılı vəziyyətdə olur. Çiyini yəni arxaya atmaq lazımdır İslam. Əgər çiyin yenə qabaqda olanda bu vəziyyətdə işləyəndə kürəkdən daha çox çiyinin arxası, bir də ki, triseps əzələmiz işləyir. Çiyin mütləq arxaya sıxılı vəziyyətdə hop, mütləq arxaya aparıb kürəyimi sıxanda lapatka sümüklərini mütləq
sıxmaq lazımdır, yükü kürək əzələsinə otuzdurmaq lazımdır. Hərəkəti icra edəndə də çox idmançı bu qaydada işləyir. Dartdığı sürətlə buraxdığı sürət eyni qaydada olur. Bu səhvdir. Dartdığım sürətlə buraxdığım sürət eyni olmamalıdır. Dartanda sürətlə dartıram, gərginliyi konkret olaraq kürə əzələmə verirəm. Buraxanda yavaş-yavaş stresi qələtdirəm. Sürətlə dartıram, hop, 30-urdum bütün yükü kürə əzələmə sıxdım, yavaş-yavaş buraxıram. Sürətlə apardım, yavaş-yavaş buraxıram. Bütün hərəkətlərin icra qaydası belə olmalıdır. Ardınca belə deyə test keçirik ikinci hərəkətə. İkinci hərəkətdə çiyin arxa deltası üçün İslam face pull hərəkətidir. Hərəkətin icra qaydasını göstərirəm. Hərəkətin icra qaydası deməli, hop, bu şəkildə. Bacardığım qədər kəndiri alın istiqamətində alın tərəfinə dartıram. Çiyinlərin arxa deltasını sıxdım, yavaş-yavaş buraxıram. Sürətlə dartıb çiyinin arxasını sıxıram, yavaş-yavaş buraxıram. Burada da dirsəklər çiyinimlə belə deyim, eyni trayektoriyada olmalıdır. Əgər bacardığım qədər bunu aşağı vəziyyətdə sıxıb saxlasam, çiyindən daha çox kürə əzələm sıxılmış olur, qoşulur. Ona görə dirsəklər maksimum yuxarıda, çiyinin arxa deltasına paralel olmalıdır. Bu şəkildə hərəkətimizə qədəsidir. Okey, Orxan sən tam profesyonel şəkildə bir profesyonel atlet kimi hərəkətləri göstərir. Sonra demək ki, kürək məşqlərini eləmirəm də. Sayılar da ki? Sayılar da oradan sayılar da qeyd eləmədik. Soruşucu elə 100%. Sayılar da ki, 4 set 15-20 təkrar aralığında icra edəyəm. Və hərəkətləri düzdürüz ingilis dilində adlarını deyirik, amma əsas hərəkətin belə deyək, öz dilimizdə isə dartma hərəkətləridir, yəni belə deyim, rahat deyək, çünki Adarina seçmə hərəkəti, əsas effekt belə deyək. Ona görə Google-da da istəyib adlarını axtara bilərsən. Keçir indi avtomatik 5-ci hərəkət. Orxan, nəyə görə sırf yuxarıdan dartma hərəkətlərini bu qədər üstünlüyü versin? Mən aşağıda bir hərəkət görmədim demək olar. Deməli, İslam, bayaq açıladığım kimi kriteriyam, yenə məhz fizikdə kriteriya, kürəyim nahiyyənin böyük olması səbəbindən daha çox üstünlüyü verirəm lat hərəkətlərinə. Bir də ki, atlet mən belə düşünürəm, hər hansısa bir atlet yarışı hazırlaşan atlet, atleti də qoyaq bir qırağa, hər hansısa bir idmançı, bu idmanla məşğul olan idmançı olsun, ən birinci növbədə güzgü özünə baxmalıdır. Tutaq ki, baxır, kürəyinə baxır, tutaq ki, baxır, görür ki, məndə dərinlik yaxşıdır, aydındır. Sadəcə, dərinlik yaxşıdır demək, bu o deməkdir ki, mən dartma hərəkətləri, yəni tiaqa olsun, hiperextension olsun, rollar olsun, mənə ehtiyac yoxdur. Genetik olaraq, məndə də ki, belə düşünürəm, dərinlik daha çox olduğuna görə rolları və tiaq hərəkətlərini o qədər üstünlük vermirəm. Ən çox üstünlük verdiyim hərəkətlər lat hərəkətləridir. Yəni, kürəyin lat hissəsinə vuran hərəkətlərdir. Bu da ki, yuxarı blokdan dartma hərəkətləri o nahiyyəyə vurduğu üçün üstünlük verirəm bu hərəkətlərə. Bir də bir məqama toxunmaq istəyirəm. Bu yaxınlarda gördüyüm bir atlet, xoşuma gələn yəni forması olan atlet, Zahar Afizovu gördüm ki, pulsuz, tənənasız, belə deyək, Pozirovka məşqləri, seminarları verirdi və sən də bir profesional atlet kimi bəlkə bəzi yarışa hazırlaşan idmançılara Pozirovka belə deyək, öyrədəsən. Əlbəttə, əlbəttə. Zaurun elədiyi seminar, əlbəttə ki, ən birinci növbədə hamının, hər bir atletin məqsədi, burada sadəcə Respublika çempionatında sənin özün də İslam olsun, mənim özüm də, hər bir atletin məqsədi dünya çempionatıdır ki, orada hər hansı bir bayrağı qaldırmaqdır. Burada ki, bizim sadəcə, bizim özlüyümüzdəki, belə deyim, idmançılarla olan rəqabətdir. Bu da ki, belə deyim, sözün yaxşı mənasında rəqabət aparıq biz öz-özümüzdən. Amma hər bir atletin məqsədi dünya çempionatıdır. Oradakı bayrağımızı qaldırmaq, himnimizi səsləndirməkdir. Burada da ki, bacardığımız qədər bir-birimizə dəstək olmaq lazımdır ki, hər bir atlet inkişaf eləsin və nə qədər ki, bir-birimizə biz dəstək olsa, pozirovkalar olsun və yaxud da ki, hər hansısa bizim, sənin tutaq ki, o demək deyil. Yəni, bu idman elə bir şeydir ki, həqiqətən artıq elmdir. Mənim bilmədiyimi, sən bilirsən, sənin, belə deyim, mənim bildiyimi... Təcrübə əsasdır, belə deyil, hə? Biz bir-birimizə dəstək olmalıyıq ki, bu şəkildə bu idmanı inkişaf edəcək. Yoxsa mən hər hansısa bir bildiyimi sıxım saxlayayım, mən Pozirovkanı bilirəm, mən buna örgətməyim, filan onda bu idman inkişaf eləməyəcək. Nə qədər ki, bir-birimizə biz dəstək olsaq, Pozirovkaları önəm versək, bildiyimiz şeyi bilmədiyimiz atletə örgətsək, inkişaf mən belə düşünürəm ki, daha yaxşı olar. Adım Aşkəlinə bir qırağa, məncə buradan bütün atletlərə səslənirəm ki, bir-birinə dəstək versək, bir-birinə kömək olsaq, daha yaxşı inkişaf elətdirmiş olarıq eminlə bu sahəni. Yəni, sırf bu sahəni. Və keçirik birbaşa hərəkətimizə. Hərəkətin icra qaydası yenə lat pulldown hərəkətidir. Sadəcə xıvat dəyişir, yəni tutuş dəyişir. Birinci
latpuldan hərəkətlə xilas sadəcə bu şəkildə olacaq. Aha. Okay. Çiyin bərabərində, tutuşdakı çiyin bərabərində yenə çənəyə dartma hərəkətidir. Okay. Orxan çək. Və tuval çək kürəyi həqiqətən də bu kateqoriyədə kürək böyür olun. Orxan da maşallah kürək dünya səviyyəsindədir. Yəni you'd show me your heart. Let down our guards. Think with our hearts. Stare at the stars. We were never apart. Drinking too young. Way too much fun. Orxan, bəs burada bu hərəkətdə sayı və təkrar necə olacaq? Burada da İslam 4 yanaşma 15-20 təkrar aralığında işləyirəm hərəkəti. İndi istəyirəm keçək biraz Orxandan çempion pazarovkasını göstərsin bizə. Mən istəyirəm baxmaq istəyirəm. Həm əsas kürək pazarovkasını istəyirəm göstərsin. Now I remember everything and how careless we could be and how careless we could be and how careless we could be. Nights, long fights, it felt right, we were alive, we would go. Dostum, bugünkü çəkilişimizi də şəhidimiz Muxtar Qasımlının şəklinin yanında belə deyə bitirək verilişimizi. Həmçinin Orxanı çox sevdirəm, dəvət elədi bizi. Gələn görüşlər, evə dostum. Our own way, we were careless, we were fearless.